Yarımsıq qaldığımız mövzunu bugün davam etdirəcəyik. Demək, burada idğam-ı mutacaniseyn dərsində qalmışıq. İndi görək idğam-ı mutacaniseyn nə deməkdir? Məxrəcləri eyni, sifətləri fərqli olan, yəni mütəcanis, iki hərfdən sakin olan birincisinin, yəni sükunlu olan birincisinin, hərəkəli olan ikincisinə idğam edilərək oxunmasına idğam-ı mutacaniseyn deyilir. Məxrəcləri eyni olub, sifətləri fərqli olan 8 hərflər vardır və bu hərflər 3 qrupa ayrılır. İndi baxaq görək hansı hərflərdir. Bu tə, dəl və ta hərfləridir. Bu 3 hərfin məxrəcləri nədir? Eynidir. İndi görək, bunlar bir-birinə yetişdikdə necə idğam olunurlar. Məsələn, baxırıq burada. Quran-ı Kərimdə verilən ayət. Vəddət taifətun. Vəddət taifətun kəlməsində, burada nə baş verdi? Demək, ta hərfi ilə, tə hərfi ta hərfi ilə demək, məxrəcləri eyni olduğuna görə tə hərfi ta hərfinə nədir? Çevrilir. Onda belə olacaq. Vəddət taifətun. Vəddət taifətun şəklində bunu oxuyacağıq. İkinci qrup hərflər. Bunlar sə, zəl hərfi, bir də va hərfidir. Sə hərfi pərtəkdir, zəl hərfi də pərtəkdir. Va hərfi isə qalın hərflər qrupuna aiddir. Va hərfinin məxrəci dil yuxarı qalxaraq damağa dəyər-dəyməz vəziyyətində qalın z hərfini deməyə çalışmaq lazımdır. İndi görək bunların idğamı necə olacaq? Baxırıq. İz zaləmtum olacaq. Burada zə hərfi za hərfinə çevriləcəkdir. Çünki bunların məxrəcləri eynidir. Olacaq iz zaləmtum. Burada mim hərflərini də izhar etmək lazımdır. Belə deyəcəyik, mim hərfini deyəndə ağız yumulur və dodaq buna şəfəvi deyirlər. Yəni dodaqda baş verir, yəni çevrilmə hərfin məxrəci. Deyirik iz zaləmtum şəklində deyəcəyik. Sonra gəlir bənin mim hərfinə çevrilməsi. Baxaq görə necə olur. Quran-ı Kərimdə belə bir ayə var. Ya buneyyərkəb mə'ənə. Bir də oxuyuram. Əslində, bax, bu belədir. Ya buneyyərkəb mə'ənə. Burada B hərfi mim hərfinə yetişir və B hərfi burada itirilir. Ya buneyyərkəm mə'ənə şəklində olacaqdır. Ya buneyyərkəm mə'ənə dedikdə Salam əleykum Mustafa bəy. Salamlayıram qardaşım. Allah sizlərdən razı olsun. Təşəkkür edirəm dəstəyə görə. Burada ya buneyyər ra hərfinin məxrəci nə olur? Kobud şəkildə, qalın şəkildə deyil. Kobud yox, qalın şəkildə deyilir. Ra hərfinin məxrəci dil yuxarı üst dişin altında olan ətə dəyir. Ya buneyyərkəm mə'ənə. Və burada B hərfi mim hərfinə nədir? Çevrildi. Sonra gəlir idğam-ı mutaqabirin. Nə deməkdir bu? Demək, məxrəcləri və ya sifətləri biri-birinə yaxın olan mütəqarib ərəb sözüdür. Yaxın olan deməkdir. İki hərfdən sakin olan birincisinin hərəkəsi olan ikincisinə qatılaraq, yəni qovuşaraq oxunmasına
idğami nə deyilir? Mutaqabirin deyilir. Mutaqabirin deyilir. Ona görə də burada indi biz nümunələrə baxdıqca hər şey məlum olacaq. İdğam-ı mutaqabirin hərfləri 4 tane olub, yəni 4 dənə olub. Bu hərflər 2 qrupa nə olur? Toplanmışdır. Baxaq indi. Nümunələrə baxaq. Bəl rafə'allahu. Burada ləm hərfinin sükunu itir, ra hərfinə çevrilir. Olur. Bəl rafə'allahu. Yəni ləm hərfi da idğam. Burada gəlir bizdə nə? Demək, qaf hərfinin kəfə çevrilməsi. Qaf kəfə çevriləcək, idğam olacaq. Baxaq. Ələm nəxluqukum. Ələm nəxluqukum olacaq. Ələm nəxluqukum. Qaf hərfinin üstündəki sükun atılır. Qaf hərfi kəfə çevrilir. Çünki bunların nədir? Məxrəcləri bir-birinə nədir? Yaxındır. Olur. Ələm nəxluqukum şəklində deyiləcəkdir. Bu da belə. Sonra idğam-ı şəmsiyyə. Demək, lam-ı tərifin, yəni əl ədatı deyirlər buna. Demək, kəndisindən sonra gələn, yəni özündən sonra gələn bu, yəni bu hərflər ki var, bax bunlar, tədi, sədi, dəldi, pəltəzə, ra, sonra zeyn hərfidir, sin hərfidir, şin, sad, dad, ta, za, ləm və nun hərfləri, bax bunlar 14 dənə şəmsi hərflər adlanır. Və bunlar ləm hərfi bunlara yetişdikcə, əl artiklındakı olan ləm bu hərflərə yetişdikdə, ləm hərfi bu hərflərə idğam olunur. İndi inşallah biz baxacağıq. İdğam-ı şəmsiyə deyirlər buna. İdğam-ı şəmsiyə deyilir. Bu idğamda lam-ı tərif, yəni bu əl artiklı, ləm tərif, nə olur? Oxunmaz. Şəmsi hərfin cinsinə çevrilər. Yəni, bax, bu hərflərdən birinin məxrəcinə neylə çevrilər. Sonra və aşağıdakı kimi biz oxuyacağıq. Olur. Burada əslində bu belə idi. Əl-səvəbu idi. Əl-səvəbu oldu. Əs-səvəbu. Niyə görə oldu? Çünki sə hərfi, bax burada sə hərfi idğam-ı şəmsiyə olduğuna görə əl-səvəbu oldu. Əs-səvəbu. Əssalamu aleykum. Salam yazan qardaşlara, mən də türk qardaşlarımıza salamını çatdırıram. Oldu nə? Əs-səməu kəlməsində burada əslində əl var idi burada. Ləm artiklı var idi. Sin hərfi, bax bu sin hərfi idğam-ı şəmsiyə olduğuna görə əl-səməu oldu. Əs-səməu şəklində nədir? Oldu. İndi burada nümunələr az olduğuna görə kitabda inşallah mən sizlərə, hörmətli izləyicilər, başqa kitabdan daha yaxşı, daha başa düşüləsi olsun deyənə mən sizə burada başqa nümunələri inşallah nədir göstərəcəm. İndi başqa nümunələrə baxaq. İdğam-ı şəmsiyə aid baxırıq. Yəknizunəz-zəhəbə. Yəknizunəz-zəhəbə. Burada əslində əl şəmsiyə, burada əl artiklı var idi, bu müəyyəni ədatı. Və bu ləm ədatı nə oldu? Sükun yoxa çıxdı, çevrildi zə hərfinə. Oldu yəknizunəz-zəhəbə. Sonra vəttəqullahə, mənası Allahdan qorxun deməkdir. Burada da şəmsiyə hərfi nə oldu? Tə hərfinə, ləm hərfi tə hərfinə çevrildi. Sonra humuz-zalimunə, humuz-zalimunə, burada yəni humul kökdə humul zalimunə idi, oldu za hərfi idğam-ı şəmsiyə olduğuna görə oldu humuz zalimunə. Sonra gəlir ennən nəfsə.
Ənnən nəfsə. Burada nun hərfindən qabaq ləm sükundan idi. Ənnəl nəfsə idi. Amma fə hərfi idğam-ı şəmsiyə olduğuna görə oldu. Ənnən nəfsə şəklində oldu. Bin nəfsi. Bin nəfsi. Burada bin nəfsi də əslində bil nəfsi idi. Oldu bin nəfsi. İdğam-ı şəmsiyə oldu nun hərfi. Aləd-dini. Aləd-dini. Əslində aləl-dini idi. Dəl hərfi şəmsiyə samiti olduğuna görə nə oldu? Ləm hərfinin sükunu itdi və ləm hərfi dəl hərfinə çevrildi. Sonra gəlir fəvqakumut-tura. Fəvqakumut-tura. Burada fəvqakumul tura idi əslində. Fəvqakumul tura idi. Ta hərfi idğam-ı şəmsiyə olduğuna görə ləm hərfi taya çevrildi. İdğam oldu. Sonra yuhibbul muqsitina. İndi burada nə baş verdi? Burada idğam-ı şəmsiyədir. Bu artıq qəməriyyəyə aiddir. Çünki burada mim hərfi idğam-ı şəmsiyəyə aiddir. Yuhibbul muqsitina. Sonra huvət-təvvəbu. Huvət-təvvəbu. Əslində burada huvəl-təvvəbu idi. Huvəl-təvvəbu. Ləm hərfi çevrildi tə hərfinə. Çünki tə hərfi nədir? İdğam-ı şəmsiyədir. Sonra yuqimunəs-salətə. Yuqimunəl-salətə idi əslində. Yuqimunəl-salətə. Sat hərfi idğam-ı şəmsiyə hərfi oldu. İdğam-ı şəmsiyə olduğuna görə, yəni bu hərf oldu yuqimus-salət. Yuqimunəs-salətə. Təsurrun nəzirinə. Burada təsurruldan sonra əslində təsurrul nəzirinə idi. Nun hərfi idğam-ı şəmsiyə olduğuna görə ləm hərfinin demək burada sükunu itdi, yoxa çıxdı və ləm hərfi nun hərfinə çevrildi. Oldu nə idğam. Fis-səbti. Fis-səbti əslində bu fil-səbti idi. Fil-səbti oldu fis-səbti və yaxud və s. İndi inşallah dərsimizə davam eləyək və nümunələr kitabımızda az olduğuna görə mən məcbur olub daha geniş izah etmək üçün bu kitabdan nümunələr verdim. İndi keçək dərsimizin mövzusuna keçdik. Demək, idğam-ı şəmsiyəyə aid biz çoxlu nümunələr verdik. İndi keçirik ixvaya, ixva dərsinə. İxva nə deməkdir? İxva demək izhar ilə idğam arasında günnəli, amma şəddəli olmayan bir oxunuşdur. İkiyə ayrılır. Demək, ixva ikiyə ayrılır. Onlar hansılardır? Sakin nun və tənvinin ixvası. Sakin nun, yəni sükunlu nun və tənvinin ixvası. Sakin nun və ya tənvindən, ən, in, undan, sonra bu hərflər gələrsə, bu hərflər cimdi, dəldi, zədi, zeyndi, sindi, şindi, saddı, daddı, da, za, fə, qaf, kəf, tə, fə hərfləri gələrsə, nun hərfi bu hərflərin məxrəcində gizlədilir, ixva olur. Yəni, nunun 1/3 hissəsi bu hərflərin məxrəcində nədir? Gizlədilir. İndi isə burada demək misallar az olduğuna görə mən başqa bir kitabdan inşallah daha aydın olsun deyənə sizlərə inşallah nümunələr gətirəcəm. Baxaq. İndi digər kitabımızdan nümunələrə baxaq. Burada nun hərfi intədğuhumda fikir versiniz, nunun üstündə heç bir hərəkə yoxdur. Demək, bu artıq bizə işarə eləyir ki, bu ixvadır.
T hərfi, Azərbaycan dilində T hərfini necə deyiriksə, ərəblər də o cür deyir. İndi biz deyirik bunu. Nunu T'nin məxrəcində gizlədirik və sanki T hərfinin məxrəci eşidilən kimi olacaq. Baxırıq. İn təd'uhum. İn təd'uhum. Sonra nun hərfi sin hərfinin məxrəcində gizlədilir. Nunun üç təbirini gizlədirik. An səbili. An səbili. Sin hərfi də dilimizdəki, Azərbaycan dilindəki S hərfinin məxrəci kimidir. Fərqi yoxdur. Ərəb dilindən Azərbaycan dilində arasında, yəni sin hərfinin fərqi etməz. Bax, bir də təkrar edirəm. Nunun üçdə bir hissəsini sinin məxrəcində gizlədirəm. Sanki sin hərfi eşidilir. An səbili. An səbili şəklində deyəcəyik. Sonra rasuləndə nun hərfi kəfə yetişir. Kəf hərfi də ixva hərfi olduğuna görə nunu kəfin məxrəcində gizlədirik. Kəf hərfinin məxrəci dilin sonu və dilçəyin demək axırındadır. Bax, biz gərək bu hərfdə çox diqqətli olmalıyıq. İndi mən göstərəm buna. Rasulən kəzəlikə. Rasulən kəzəlikə. Rasulən kəzəlikə şəklində nunu gizlədirik kəf hərfinin məxrəcində. Sonra gəlir fələ tunzirunədə. Fələ za hərfinin məxrəci dedik ki, dil yuxarı damağa dəyər-dəyməz vəziyyətində qalın z deyirik. İndi biz bunu gizlədirik. Nun hərfinin üçdə birini gizlədirik zanın məxrəcində. Baxırıq. Fələ tunziruni. Fələ tunziruni. Fələ tunziruni. Zadan sonra gələn i'ni ılaşdırırıq. Çünki za hərfi qalın olduğuna görə, əlbəttə ki, bütün qalın hərflərə aiddir. Bu hərflər hansıdır? Saddır, daddır, tadır, zadır. Bu hərflərdən sonra gələn i ılaşır. Fələ tunziruni. Sonra gəldi. Sunun üstü, burada olan nun hərfi şin hərfinə yetişir və nun şinin məxrəcində gizlədilir. Dilimizdə olan ş hərfinin məxrəci kimidir bu. Bə'sun şədidun. Bə'sun şədidun. Bə'sun şədidun şəklində oxuyacağıq. Sonra gəlir. Fəmən təsaddaqa. Nun hərfi T'nin məxrəcində gizlədilir. Dediyimiz kimi T hərfi Azərbaycan və ərəb dilində eyni cür səslənir. Fəmən təsaddaqa. Fəmən təsaddaqa şəklində oxunacaqdır. Sonra gəlir. Musfərranda. Burada ən pərtəy S hərfinə yetişir. S hərfi ixva olduğuna görə burada burada nun pərtəy S-də gizlədilir, məxrəcində gizlədilir. Musfərran sümmə. Musfərran sümmə. Sonra xayrun fəəqinunidə buradan runda olan, bax burada olan nun hərfi fənin məxrəcində gizlədilir. Cavidan qardaşımızı da salamlayıram. Xayrun fəəqinuni. Burada nun hərfi fəyə yetişir. Fə hərfi iqva hərfi olduğuna görə nun hərfinin üçdə bir hissəsi fənin məxrəcində gizlədilir. Fə hərfinin məxrəci isə yuxarı dişlərlə alt dodağın arasında olacaq. Yenə də təkrar edirəm. Nunu fənin məxrəcində gizlətdikdə sanki fə hərfi eşidilən kimi olmalıdır. Baxırıq.
hayrun hayrun fe'inuni hayrun fe'inuni. Sonra illa qalilan, burada tənvindəki olan nun sin hərfinə yetişir və nun hərfinin məxrəci 1/3 hissəsi sində gizlədilir. Sin hərfi də dediyimiz kimi Azərbaycan və ərəb dillərində eyni məxrəcdən səslənir. İllə qalilən sələmən sələmə. Burada da bir dənə ixva var. Necədir? Ən dəydi sinə. Bir də oxuyuram. İllə qalilən sələmən sələmən şəklində oxuyacağıq. Sonra gəlir növbəti. İn təhmildə nun hərfi tənin məxrəcində gizlədilir. Yəni ərəb və Azərbaycan dilində bunların səslənişi eynidir. İn təhmil. Burada sükunlara xüsusi fikir vermək lazımdır. Sükunları düzgün böldükdə səhvlər də azalır. Baxırıq. İn təhmil. Quran oxuyanda sükunların bölüşdürülməsinə, yenə deyirəm, xüsusi fikir vermək lazımdır. Və yunzirunədə nə baş verir? Nun hərfi pərtə z hərfinə yetişir. Z hərfi ixva hərfi olduğuna görə nunun 1/3 hissəsi zənin, pərtə zənin məxrəcində gizlədilir. Pərtə zənin də məxrəci bilirik. Bildiyimiz kimi təcvid dərslərinə keçdik ki, dil iki dişlərin arasına xəfif şəkildə daxil olaraq pərtə z hərfini deməyə çalışmaq lazımdır. Yunzirunakum şəklində deyəcəyik. Sonra gəlir min kulli şeyin səbəbədə, burada kəf hərfi gəlir. Kəf. Nun kəfə yetişir. Biz bunu kəflə, əgər bir şey də sizlərə ərz edim, əgər nun hərfi kəflə qaf hərflərinə yetişərsə, ixva bir qədər nə olur? İxvanın müddəti bir qədər uzadılır. Buna ixva-i kəbirə deyirlər təcvid elmində. Digər hərflərdən fərqli olaraq bunlar bir qədər uzadılacaq. Bax, belə deyəcəyik. Min kulli. Dediyimiz kimi kəf hərfinin məxrəci dilin sonunda və dilçəyin axırındadır. Bunu çox düzgün şəkildə demək lazımdır. Gizlədirik yenə nunun 1/3-ni kəfin məxrəcində. Min kulli şeyin səbəbədə də burada in sin hərfinə yetişir, ixva olur. Min kulli şeyin səbəbən. Sonra gəlir bizdə yansurunədə nun hərfi sadın məxrəcində gizlədilir. Yansurunə. Sad hərfinin məxrəci dil kökündən yuxarı qaldırılaraq dolu sad hərfini deməyə çalışmaq lazımdır. Yansurunə şəklində deyəcəyik. Sonra gəlir musrifun kəzzəb. Burada nun hərfi, bax burada tənvindəki nun kəfə yetişir və ixva-i kəbirə edəcəyik. İxva-i kəbirə. Musrifun kəzzəbun. Yenə dediyim kimi sükunlarda çox diqqətli olmaq lazımdır. Ani tormuzlanma vermək və sonradan kəlməni oxumaq lazımdır. Musrifun kəzzəbun. Sonra və immə idğam.
İdğamdır bu. Mə'al gunnə. Yənzəğannəkədə nun hərfi zeynə yetişir. Zeyn hərfinə yetişir. Demək, zeyn hərfi də ixva hərfi olduğuna görə nun hərfi də zəndə gizlədilir. Z hərfi Azərbaycan və ərəb dillərində eyni məxrəcdən çıxır. Və immə yənzəğannəkə və immə yənzəğannəkə şəklində deyəcəyik. Sonra və ənfusəhumda nun hərfi fəyə yetişir. Dediyimiz kimi fə hərfinin məxrəci yuxarı üst dişlərlə alt dodağın arasında olacaq. Demək, və ənfusəhum və ənfusəhum və ənfusəhum. İlqar qardaşımı da salamlayıram. Burada mənə salam göndərib. Əssalamu aleykum və rəhmətullahi və bərəkatuhu. Hamınızı qardaşlar salamlayıram. Sonra gəlir. Nun hərfi K-yə yetişir. Mən kənə yuridu. Kəf hərfi dediyimiz kimi kəf hərfinin məxrəci dilin sonu və dilçəyin axırıdır. Hörmətli izləyicilər, mən bu kəf hərflərin məxrəcləri ona görə tez-tez təkrarlayıram ki, oxuculara tam şəkildə hər şey aydın olsun. Tez-tez təkrarladıqda artıq bu mövzular dinləyici tərəfindən daha yaxşı qavranmasına səbəb olur. Mən kənə yuridu. Mən kənə yuridu. Sonra gəlir. Vucuhən fənəruddəhə. Burada nun hərfi fəyə yetişəcək. Fə hərfinin məxrəci yuxarı üst dişlərlə alt dodaq arasında olacaq. Vucuhən fənəruddəhə. Vucuhən fənəruddəhə şəklində oxunacaq. Sonra gəlir. Huzuvən qalə. Demək, burada ixva kəbirə olacaq. Bir qədər uzanacaq. Təxminən 3 saniyə müddətində biz ixvanı bildirəcəyik. Uzanmaq yox, bildirmək mənasında daha desək düzgün olardı. Huzuvən qalə. Huzuvən qalə. Qaf hərfinin məxrəci dilin sonu və dilçəyin başlanğıcındadır. Və la yunfiqunə də nun hərfi fəyə yetişir. Nun hərfinin 3/1 fənin məxrəcində gizlədilir. Və la yunfiqunə. Və la yunfiqunə. Sonra azəbun şədiddə nun hərfi, burada tənvin şin hərfinə yetişir və ixva olur. Azəbun şədidun. Şin hərfi də Azərbaycan və ərəb dillərində eyni cür səslənir. Azəbun şədidun şəklində oxunacaqdır. İndi isə keçək dərsimizin mövzusuna inşallah. Görək növbəti nə gəlir bizdə. Demək, sakin mim hərfin ixvası. Sakin mim hərfinin ixvası bu. Sakin mimdən sonra bə hərfi gələrsə, buna deyəcəyik ixva. İxva olur yəni. Bu ixva mim və bə hərflərinin məxrəcinin dodaq olması səbəbilə dodaq ixvası adlanır. İxva-i şəfəvi də deyə buna nədir? Ad verilmişdir. Bu ixvada sakin mim birinci kəlmənin sonunda, bə hərfi isə digər kəlmənin başında yer aldıqda bax bu cürə oxunacaq. İndi baxaq. Baxaq. Raditun bil həyati. Burada mim hərfi bə hərfinə yetişir və ixva olur. Yəni, dodaqlarımızı, ağzımızı yummayaraq bir azacıq aralı şəkildə deyirik və mimi gizlədirik bənin məxrəcində. Əraditun bil həyati. Sonra tərmihin bi hicarətində yenə mim hərfi
nədir? Bəyə yetişir və ixva olur. Dodaqlarımızı yenə deyirəm, aralı şəkildə, müəyyən qədər aralı şəkildə saxlayıb deyirik. Tərmihim bihicaratin tərmihim bihicaratin şəklində deyəcəyik. Və sonuncu iqlab mövzusunda inşallah ərz edeyim sizlərə. Ondan sonra Quran-ı Kərimdən müəyyən nümunələrə baxarıq. İqlab. İqlab nə deməkdir? Sakin nun və ya tənvin, ən, un, in tam bir mimə çevirmək və ya bə hərfindən öncə bu mimiğunə ilə ixva etməkdir. Sakin nun və ya tənvindən, ən, in, undan sonra bə hərfi gələrsə iqlab olur, yəni çevrilmə baş verir. İndi baxaq. Min buyutikumda nə baş verdi? Nun hərfi bəyə yetişdi. Demək, mim hərfinə çevriləcək. Mim. Daha nun hərfini buradan itirmək lazımdır. Mimə çevrilməliyik. Belə oxuyacaq. Min buyutikum. Min buyutikum. Mim ağız yumulur. Mim hərfi aşkar deyilir. Buna xüsusi fikir vermək lazımdır. Quran oxuyanlar buna çox diqqətli olmalıdır. Min buyutikum. Axırdakı min var. Bax, bunu da izhar eləyirik. Min buyutikum. Min buyutikum. Sonra və mə yənbəğidə, Yasin surəsində burası gəlir. Burada nun hərfi bəyə yetişir və nə olur? Mimə çevrilir. Və mə yənbəği və mə yənbəği şəklində bunu nə edəcəyik? Deyəcəyik. İndi inşallah bu keçdiyimiz dərslərə aid inşallah Quran-ı Kərimdən, Fatihə surəsindən inşallah indi isə biz nümunələrə baxaq. Mədnin növlərinə, ixvaya, bütün hamısı dərsləri biz neyəyək? İnşallah təkrarlayaq. İndi bax Fatihə surəsinə. Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahimdə nə var? Bismillahirrahmanirrahim. İdğam-ı şəmsiyə. Yəni burada ra hərfi idğam-ı şəmsi olduğuna görə ləm hərfi sükunlu çevrildi ra hərfinə. Bismillahirrahmanirrahim. Burada Ər-Rahim kəlməsində idğam-ı şəmsiyə oldu. Sonra burada başqa nə var? Dərsimizin mövzusuna aid. Burada Allah kəlməsi uzanır. Burada məddi, təbi məddir. Bismillah. Bismillah. Təbi mədli hərfi var burada. Sonra Ər-Rahmanidə mim hərfi mədlidir. 2 səs qədər uzanır. Rahimədə də burada nə var? Məd var. Məd də ariz olacaq. Çünki ayə qutardığına görə Rahimi 4 hərəkə miqdarında uzadılacaq. Sonra Əlhəmdu. Əlhəmdu da ləm hərfi izhar qəməriyyədir. Ləm hərfi izhar qəməriyyədir. Çünki hə hərfi qəməriyyə hərflər qrupuna aid. Mim hərfi neyinirik? Mimi izhar edirik. Əlhəmdu. Əlhəmdu. Dəl hərfi incə samitlər qrupuna aiddir. Əlhəmdu şəklində deyirik. Lillahi kəlməsində, Allah kəlməsində burada məd var. Lillahi, özə bu ləfz-i cəlalə deyirlər. Rabbil aləmin. Burada ləm demək qəməriyyədir, izhar qəməriyyədir. Rabbil aləmin, an hərfi də qəməri hərfidir. Ona görə də bu Rabbil aləmin şəklində oxunacaq. Burada aləminə də andan sonra əlif gəlir. Təbi mədli hərfdir. 2 səs qədər uzanır. Ləminədə isə, aləminədə isə mimdən sonra yə hərfi gəlir. Təbi mədli hərflər qrupuna aiddir. Ayə sona yetdiyinə görə məddi ariz olacaq. 4 hərəkə miqdarında uzadılacaq. Ər-Rahmani. Ər-Rahmani də idğam-ı şəmsiyə. Bax, burada ra'dan əvvəl ləm sükunla gəlir və ra hərfi də idğam-ı şəmsiyə olduğuna görə Əl-Rahman olur, Ər-Rahman. Burada mimin üstündəki təbi mədli hərfdir. Sonra Ər-Rahimi kəlməsində idğam-ı şəmsiyyədir. Əl-Rahimi idi, ra hərfi demək idğam-ı şəmsiyə olduğuna görə olur Ər-Rahimi. Ər-Rahimi də hədən sonra gələn
kəsrə olacaq nə? Təbi mədli hərfdir, amma ayə sona çatdığına görə bu olacaq məddi aris hökmündə olacaq. Məlikidə burada qırmızı ilə yazılanlar ümumiyyətlə bax bu Quranda təbi mədli hərflərə aiddir. Məliki təbi mədli hərf əlif, liki yevmiddində burada yao, yəni buna diftonq deyirlər ərəb dilində. Çox incə şəkildə çıxarırıq bu hərfin məxrəcini. Yao middinidə burada idğam-ı şəmsiyyədir. Əslində yaumil dini idi, oldu yaumiddini. Dəl hərfindən sonra kəsrə gəlir. Kəsrə bu nədir? Təbi mədli hərfdir, amma ayə sona yetdiyinə görə olacaq məddi aris. 4 hərəkə miqdarında uzadılır. İyyəkədə əlif təbi mədli hərflər qrupuna aiddir. 2 səs qədər uzanır. Nə'budu da ayn hərfi incə samitlər qrupuna aiddir. Budu dəl hərfi də incə samitlər qrupuna aiddir. Və İyyə də burada təbi mədli hərf əlif var. 2 səs qədər uzadırıq. Nəstə'inu da ayn hərfindən sonra kəsrə gəlir. 2 səs təbi mədli hərfdir. Təbi mədli hərf qədər uzadılacaq, yəni 2 səs qədər uzadılacaq, çünki yə hərfi gəlir. Nəstə'in. Sonra amma məddi ariz olacaq, ayə qutardığına görə. Sonra gəlir İhdinəs sıratal müstəqim. İhdinədə nə baş verdi? Burada nə uzana bilməz. Təbi məddi hərf olduğuna görə uzadıla bilməz, çünki ondan sonra vəslə işarəsi gəlir. Sonra sırata bu idğamdır. Eyni hərfləri, eyni məxrəzi olan hərflərin idğamıdır. Sırata, burada ra qalın oxunacaq, çünki radan sonra əlif gəlir, təbi mədli hərf. Tal müstəqim. Burada əl müstəqim də bu demək qəməriyyədir. İzhar qəməriyyə olacaq. Əl-müstəqim, çünki mim hərfi izhar qəməriyyə hərfidir. Müstəqimədə isə qaf hərfindən sonra yə hərfi gəlir. Bu nədir? Təbi məddi hərfdir, amma ayə sona yetişdiyinə görə bu olacaq məddi aris. Sıratəl-ləzinə də radan sonra əlif gəlir. Demək bu 2 səs qədər uzadılacaq. Sıratəl-ləzinə də zi 2 səs qədər uzadılacaq, çünki yə təbi məddi hərf var. Ən'amtə izhar, nun hərfini izhar eləməliyik, mim hərfini izhar eləməliyik. Ən'amtə aleyhim də burada məd yoxdur. Qayril məğdubi də burada qayridə əl artikli bax burada var. Bu oldu nə? İzhar qəməriyyə. Çünki qa hərfi izhar qəməriyyə hərflər qrupuna aiddir. Oldu əl-məğdubi də vav hərfi nədir? Təbi mədli hərflər qrupuna aiddir. 2 səs qədər uzadılır. Aleyhim burada məd yoxdur. Vələddallinə kəlməsində nə baş verdi? Buna deyəcək, hansında məddi lazım. Çünki təşdidli ləmdə biri sükundur, biri nədir? Kəsrədir. Demək, məddən sonra sükun gəldikdə biz bilirik ki, bu nə olur? Məddi lazım olur. Sonra ayə qutardığına görə linədə li bu 4 hərəkə miqdarında uzadılacaqdır. İndi kəsirik Bəqərə surəsinin 1-ci 5 ayəsini təhlil eləyək. Bismillahirrahmanirrahim. Bunun şərhini verdik. Əlif, ləm, mimdə nə baş verir? Əlif, ləm, mim. Əlif 2 səs qədər uzadılır. Ləmin məddi nədir? Onu ayrı eləyək. Bu olacaq bizdə məddi lazım. Niyə görə məddi lazımdır? Çünki biz ləm deyəndə bir ləmin sonunda mimin üstündə bir sükun olur. Mim mimə dəyir. Burada da idğam olur. Ona görə bu məddi aris hökmündə, məddi lazım hökmündə olacaq. Və belə oxuyuruq və 4 hərəkə miqdarında uzadırıq. Əlif, ləm, mim. Burada mimlər, yenə deyirəm, ləm hərfindəki bir mim, bir mimə dəyir. Burada idğam baş verir, həm də ki, məddi lazım olur. Sonra, axırdakı mimi izhar eləyirik. Zəlikəl kitəbu da zə, təbi mədli, zənin üstündəki əlif təbi mədli hərfdir. 2 səs qədər uzadırıq. Əl-kitəbu da, demək, burada demək, bu izhar qəməriyyədir.
kəf hərfi qəməri hərflər qrupuna aiddir. Ona görə zəlikəl deyirik. Kitabu da t'dən sonra gələn əlif təbi mədli hərfdir. 2 səs qədər uzadılır. Lə 2 səs qədər uzadılır. Çünki burada təbi mədli hərf əlif var. Raybə fihi də təbi mədli hərf yədir. Ona görə fi uzanır. Fihi. Hudən lil muttəqində nə baş verdi? Nun hərfi ləyə yetişir. Yəni burada məxrəzləri ayrı olan hərflər bir-birinə yetişir və burada hudəndəki nun hərfi ləyə çevrilir. Hudəllil muttəqinə şəklində olur. Burada əl-muttəqinə də ləm hərfi izharı nədir? Qəməriyyədir. Muttəqinə də qafdan sonra gələn nə olur? Burada təbi məddə hərf gəlir i'dən sonra, amma bu ayə sona yetdiyinə görə bu nə olacaq? Olacaq bizdə məddə aris. Əlləzinə kəlməsində zi təbi məddə hərfdir, yə təbi məddə hərfdir, zini uzadır 2 səs qədər. Minunə burada vav təbi məddə hərfdir, 2 səs qədər uzadılır. Yu'minunə bil qaybidə ləm hərfi izharı nədir? Qəməriyyədir. Qaybi və yuqimunə də burada təbi mədli hərf yə gəlir. Ona görə yuqi 2 səs mu da. Burada vav hərfi təbi mədli hərfdir. Hər ikisi 2 səs qədər uzanır. Və yuqimunəs salətə kəlməsində demək ləm burada vav hərfi, vəv hərfi əlifə çevrilir. Yuqimunəs salətə 2 səs qədər uzadılır. Və mimmə burada idğam baş verir. Demək nun hərfi mimə yetişir və mə'al gunnə olur. Və mimmə razaqnahum razaqnada nə hərfi nədir? Əlif hərfi təbi mədli hərfdir. Nəni 2 səs qədər uzadacaq. Hum izhari mim hərfini. Bunu izhar oxuyuruq. Hum yunfiqunədə ixva baş verdi. Nun hərfi fəyə yetişdi. Yunfiqun qunədə. Burada qaf hərfindən sonra demək nə gəlir? Vav, təbi məddi hərf, üstündə zəmmə. Yunfiqunə şəklində uzadılacaq və mədd ariz olacaq bu. Sonra gəlir vəlləzinə də, ləzi təbi mədli hərf gəlir. Kəsrədən sonra 2 səs qədər uzadılır. Yu'minunə də burada minunə də vav təbi mədli hərfdir. 2 səs qədər uzadırıq. Bimədə məddi münfəsildir. Çünki bimə unzilədən ayrıdır. Unzilə feildir, bimə isə nədir? Ön qoşma və ədatdan ibarətdir. Demək, məddi münfəsil 4 səsə qədər uzadırıq. Unzilədə burada ixva var. Çünki nun hərfi zəyə yetişir və gizlədirik bunu. Unzilə şəklində deyirik. İləykədə məd yoxdur. Yalnız yə hərfini, məxrəzini burada incə şəkildə deyilik. İləykə və mə unzilədə burada məd var. Məd münfəsildir. Çünki unzilədən ayrıdır. Unzilədə ixva var. Unzilə. Sonra nun hərfi indi burada qaf hərfinə yetişir. İxva-i kəbirə olur. Yəni bir qədər onu uzadacağıq. Uzun şəkildə deyəcəyik. O biri hərflərə nisbətən min qablik şəklində deyəcəyik. Və bil əxirəti də təbi mədli hərfə və bil əxirəti demək təbi mədli hərfdir. Ləm burada izhari qəməriyyədir. Əxirəti hum mim hərfini izhar edirik. Hum yuda burada vav hərfi demək təbi mədli hərf olduğuna görə 2 səs qədər uzadırıq. Qinunədə də nudan sonra vav hərfi gəlir, təbi mədli hərf 2 səs qədər uzadırıq. Amma ayə sona yetdiyinə görə mədd arizdə olur. Uləikədə nə baş verdi? Mədd var. Bu məddin müttəsildir. Çünki uləikə işarə vəzidir. Onlar deməkdir. Demək, həmzə məddlə bir yerdə işlədilib. Ona görə oldu məddi müttəsil. 4 hərəkə miqdarında uzadır. Alə. Burada ləm hərfindən sonra yə üstündə mədd gəlir. Təbi məddi hərfdir. 2 səs qədər uzadılırıq. Hudən mir rabbihim. Hudəndə nə baş verdi? 2 dənə idğam var. Hudəndə olan nun hərfi dəydi mimə.
mə'al ğunna olur. Hudəm mir rabbihim. Hudəm mir rabbihim. Bu nun hərfinin biri deyil mimə. Sonra nun hərfi, buradakı nun hərfi deyil raya və burada 2 dənə idğam baş verir. Hudəm mə'al ğunnədir. Burunda sıxılır. Hudəm mir rabbihim. Burada isə idğam ağız boşluğunda deyilir. Nun hərfi ra hərfinə çevrilir. Mim hərfi isə nə olur? İzhar olur. Mir rabbihim. Ağız yumulur. Mir rabbihim şəklində deyilir. Və ulaikə də demək təbi məd. Burada məd var. Bu təbi mədli hərf yox. Bu mədli müttəsil olacaq. Çünki o ulaikə işarə əvəzliyidir və həmzə mədlə bir yerdə işlədilib. Ona görə olacaq bu mədli müttəsil. Sonra gəlir bizə humul muflihunədə nə baş verdi? Burada bir incəlik var. Əslində humul muflihunə humul muflihun hum ləm gəlirdi burada. 2 dənə həmzə 2 dənə sükun toq qaçdı. Orada ərəb dilində belə şey mümkün deyil. Ona görə də oldu nə? Burada mimin üstündəki demək sakin tullandı və bura əlavə bir sait artırıldı. Humul muflihunə də ləm burada izhar qəməriyyədir. Çünki mim hərfi qəməriyyə hərflər qrupuna aiddir. Muflihunə. Burada hu hərfi, yəni hu nədir burada? 2 səs qədər uzadılır. Niyə görə? Çünki hə hərfindən sonra təbi mədli hərf vəf hərfi gəldi və ayə sona yetdiyinə görə bu mədd-i aris hökmündə də ola bilər. Əssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.